Salam əziz 9-cu sinif şagirdləri, bugünkü video dərsimizdə səhifə 31-də çevrə vətər, konqruent vətərlər haqqında teorem, vətərin orta perpendikulyarları haqqında teorem, bu mövzuların çalışmalar həllinə baxacağım. Keçən video dərsimizdə mövzu izahını izah etmişdim, çalışın mütləq videodan çalışmalar həllindən qabaq mövzuları izləyəsiniz ki, mən çünki çalışmaları hamısını izah etmirəm. Mövzu izahını tam verdiyimə görə çalışmaları da özünüz həll edə bilərsiniz. Baxaq burada çalışma 3-dən A-nı C-ni ilə izah etmişdim. Şifahi şəkildə baxaq uşaqlar birlikdə. Demişdik ki, keçən dərsimizi mövzunu izahını xatırlayaq. Demişdik ki, əgər qövslər bərabərdirsə, bax bu işarə nəyi bildirirdi bərabərlik işarəsini? Əgər qövslər bərabərdirsə, qövslərin nəyi bərabər idi? Qövslərə söykənən vətərlər bərabərdir. Yəni 5x çıx 9 bərabərdir 2x üstə gəl 3-ə. Burada x-ları bir tərəfə, ədədləri bir tərəfə yığdığımız zaman x-ı 4 tapırdıq. Yerinə də qoyduğumuz zaman 11 tapırdıq. Mövzu izahında bunu həll etmişdik. Vətərlərin 11 tapırdıq. Sonra bizə burada heç x-ı tap deyir. Vətərin sistemi, yəni biz vətərdə tapmış oluruq. B bəndinə baxaq. Burada 93 dərəcə bu ST vətərinin uzunluğunu verməyib. Uzunluq dərəcə ilə göstərilə bilməz. Bu, bax, fikir verin, burada qırmızı ilə işarə olunmuş hissə var. Qırmızı ilə işarə olunmuş hissə var burada. Bax, bu bucağın ölçüsüdür. 93 dərəcə, yəni bu mərkəzi bucaqdır. Çünki mərkəzi sökəni, baxın, mərkəzi sökənən bucaq 93 dərəcədir. Əgər mərkəz, bizə də onda bu mərkəzi bucağın sökənən qövs hansı da ST qövsüdür. Biz demişik ki, əgər mərkəzi bucaq neçədirsə, həmin qövsün uzunluğunda nədir? Ona bərabər olmuş olacaq. Yəni, qövsün dərəcə ölçüsü ona bərabər olmuş olacaqdır. Əgər burada 93 dərəcədirsə, onda ST qövsdə nə olacaq? 93 dərəcə olmuş olacaqdır. Çünki mən sizə bundan əvvəlki video dərslərimizdə mövzu izahlarında demişdim ki, qövsün dərəcə ölçüsü mərkəzi bucağa bərabər olur. Və əgər sizə bu qövslərin bərabər olduğunu deyirsə, bura 93, sonra burada 93 dərəcə olmuş olacaqdır. C bəndində mövzu izahında izah etmişdim ki, əgər qövslər bərabərdirsə, dedik ki, onda vətərlər də bərabərdir. 26-nı 2x üstə gəl 5-ə nə edirsiniz? Bərabər edəcəksiniz. X-ı isə, səhv etmirəmsə, 21 alacaqsınız. Sonra buna baxırıq. Bax, burada nə demək istəyib sənə? Çox qəşəng misaldır. Görürsən ki, bu qövs BC qövsüdür. Bax, qövs BC. Burada isə qövs AB-dir. Görürsən, hər ikisi neçə dərəcədir? 85 dərəcədir. Yəni, demək istəyir ki, qövslər bərabərdir. Sən nə tez teoremi xatırlayırsan? Teoremdə nə deyib sənə? Deyib ki, əgər qövslər bərabərdirsə, tərs teoremdə, qövslər bərabərdirsə, onda nədir? Vətərlər də bərabərdir. Onda AB vətəri BC vətərinə bərabər olacaq. Yəni 4x üstə gəl 3 bərabər olacaq 5x çıx 1-ə. X-lər bir tərəfə, ədədlər bir tərəfə yığıldığı zaman oradan x-ı tapa bilərsən. Bu üstə aşağısını yəfəni təyin edir. Yəqin ki, özünü həll edə bilərsən. İndi çalışma 4-ə baxaq. Çalışma 4-də də eyni ilə bu şəkildədir. Səndən nə istəyir burada? Verilmi çevrələrin konqruent olduqlarını bilərək x-ı tap. Aha, bax, bu çevrə ilə bu çevrə nədir? Konqruentdir. Əgər bu çevrələr bərabərdirsə, bax, sənə bu işarə ilə də nədir? Vətərlərin bərabər olduğunu göstərib. Vətərlər bərabərdirsə, vətərlərin qövsləri, vətərlərin gərdikləri bu qövslər də bərabərdir. Yəni, 5x bərabərdir. Baxın, burada yazın. Yəni, 3x üstə gəl 54 bərabər olacaq nəyə? 5x-ə. Düzdürmü? Burada da 2x bərabərdir 54-ə, x də bərabərdir 27-yə. X-in 27 olduğunu tapdıq. Baxırıq burada da. Əgər bu çevrələr konqruentdirsə, yəni çevrələr bərabərdirsə, baxın, çevrələrin qövslərinin də bərabər olduğunu göstərib. Onda demək ki, bunların nəyi də bərabərdir? Vətərləri də bərabərdir. Yəni, 2x üstə gəl 1 bərabərdir 3x çıx 7-yə. 2x-nə 3x-i bir tərəfə yığdığımız zaman edəcək x bərabərdir 8-ə. Bu şəkildə alınmış olacaqdır. Sonra çevrənin orta perpendikulyarı. Bunu da izah etmişdim. Burada çalışmalarına baxaq.
Çevrənin orta perpendikul yarım. Əvvəlcə qaydamızı xatırlayaq. Burada xatırlatma vermişəm. Vətərə perpendikulyar, bax bu perpendikulyarlıq işarəsidir. Vətərə perpendikulyar olan diametr vətəri və qövsü yarıya bölür. Bunu unutmuruq. Çalışma 5-ə baxırıq. Çalışma 5-ə görüm, nə istəyirsiniz də? Çalışma 5-də deyir ki, şəkildə verilənlərə görə H mərkəzi çevrədə vətərin uzunluğunu tapın. Vətərimiz də hansıdır? NP-dir. NP-nin uzunluğunu tapın deyir. Tapaq. Bax, biz nə demişdik? Demişdik ki, vətərə perpendikulyar olan diametr. Bunu diametr deyə bilərik. Niyə görə? Çünki diametr nədir? 2 dənə radiusdur. Ya da vətərə perpendikulyar olan radius deyə fərq yoxdur. Axır ki, burada nə var? Perpendikulyarlıq var. O, həmin o qövsləri və radiusları, yəni vətəri nə edir? Səhv dedim. Vətəri nə edir? Yarıya bölür. Yəni, bir də deyək. Vətərə, bax, NP vətərinə perpendikulyar olan bu HM, HM-i uzatsam diametr olacaq. Uzatmıram, elə radius olaraq qalsın. Perpendikulyar olan radius onun həm qövslərini, həm də vətərini yarı-yarı parçalara bölür. Bu qaydadan istifadə edərək mən bunu 3 bucağa tamamlayacağım. Çalışın, bunları həmişə 3 bucağa tamamlayın. 3 bucağa tamamladıq ki, bu HM nədir? Mərkəzdən çevrəyə qədər olan uzunluqdur. HM mərkəzdən çevrəyə qədər uzunluqdursa, yəni HM bizə nədir? Radiusdur, düzdür, radiusdur. HM radiusdursa, radiusun neçədir? 6 üstə gəl 4 bərabərdir 10-dur. Fikir ver, onda HP də radiusdur da. Nə fərqi var ki? Ha, bu mərkəzdən bura qədər olan məsafə olsun, ha, bu mərkəzdən bura qədər olan məsafə olsun. Mən demişdim ki, çevrənin mərkəzindən çevrənin bütün hissələrinə o qədər olan məsafələr bərabərdir. Yəni, çevrənin bütün radiusları bir-birinə bərabərdir. Onda HP-də radiusdur, HN-də radiusdur, düzdür. Ha, bu mərkəzdən bura qədər olan məsafə olsun, ya buradan bura qədər olan məsafə olsun, bərabərdir. Onda bunlar nədir hamısı? Ona bərabərdir. Burada 10-dur, burada 10-dur. Fikir versəniz, burada belə bir üçbucaq əmələ gəldi. Bərabər yanlı üç bucaq əmələ gəldi. Düzdür mü? Burada perpendikulyarlıqdır. Burada 6 var. Bu 6-dır. Düzdür. Onda biz bu üç bucağa baxaq. Burada bir düz bucaqlı üç bucaq əmələ gəldi ki, bunun, baxın, hipotenuzu 90 dərəcə ilə üzbəüz. Hipotenuzu, hipotenuzu 10-dur. Katet 6-dır. Onda bura neçə olacaq? Pifaqor teoreminə görə katetlərin, yəni burayla buranın kvadratı cəmi sənə hipotenuzu verəcəkdir, düzdür mü? Onda 6 ilə nəyin kvadratı, 6-nın kvadratı ilə nəyin kvadratı sənə onun kvadratı verər? Yəni, bu deməkdir ki, 6-nın kvadratı üstə gəldi x-ın kvadratı bərabərdir 10-ın kvadratına. Pifaqora görə x-ın kvadratı bərabərdir 10-ın kvadratından 6-ın kvadratına çıxanda, yəni 100-dən 36 çıxanda qalır 64, x bərabərdir 8-ə. Bura 8-dirsə və sənə biz demişdik ki, bura 8-dirsə, demişdim ki, müəllimən də dərsdə qeyd edib ki, vətərə perpendikulyar olan radius və ya diametr onu yarı hissələrə bölür. Bura 8-dirsə, onda burada nə olacaq? 8 olmuş olacaqdır. Demək ki, ümumilikdə sənin vətərin 800-də gəlir 8, PN olacaq 16. 16 santim olmuş olacaqdır. Keçək, növbəti baxaq. 7-ciyə. Çalışma 7-yə baxaq. Çalışma 7-də uşaqlar digərlərdə eyni bu tipli olduğundan izah etməmişəm. Özünüz həll edərsiniz. Çalışma 7-də deyir ki, şəkildə verilənlərə görə çevrənin radiusunu tapın. Çevrənin radiusu hardan hara ola bilər? Əlbəttə ki, çevrənin mərkəzindən çevrənin hər hansı bir nöqtəsinə qədər. Bura olacaq radius. Elə fikir ver, burada çox gözəl bir məntiq var. Bunu necə tapa bilərik? Bura 15-dir, düzdür. Bura 15-dirsə, onda burada 15-dir. Bura 15-dir, bura 20-dirsə, buranı tapmaqla nə var uşaqlar? 20-nin kvadratı üstə gəl 15-in kvadratı. Edir 625, oradan da çıxacaq 25. Baxın. Dedim ki, bura 15-dirsə, bura da 15-dir. Nəyə görə dedim? Çünki mərkəzdən vətərlərə qədər
Mərkəzdən vətərlərin də bərabər vətərlərə qədər olan hissələr bərabərdir. Mən bu vətərlərin bərabər olduğunu hardan bildim? Çünki şəkildə qövslərin bərabər olduğunu deyir. Əgər bu qövslər bərabərdirsə, bərabər qövsləri söykənən vətərlər də bərabərdir. Əgər bu vətərlər bərabərsə, bərabər vətərlərdən mərkəzə qədər olan məsafələr də bərabərdir. Bura 15 isə bura da 15-dir. Bura 20-dirsə, radiusda bilirəm ki, mərkəzdən çevrəyə qədər olan hissədir. Yəni, buradır. Bura 20, bura 15 isə, onda bu düz bucaqlı üç bucağı oxşadı ki, bura perpendikulyardırsə, bərabərliyə görə, onda burada perpendikulyar olmalıdır. Və bura 20, bura 15 isə, 20-nin kvadratı, üstəgəl 15-in kvadratı eləyəcək 400, üstəgəl 225. Bu da bərabər olacaq 625. 625-dən də kök çıxacaq 25. Demək, radius olacaq 25. 25 santimetrə, ya santimetrdir, ya millimetrdir, indi hər nədir orada verilməyib. Bərabər olacaq 25-ə. Bu video dərsimiz uşaqlar bu qədər. Çalışmalar başa düşdüyüsəniz, like etməyi unutmayın. Çalışmaların hamısını özümüz izah etmirəm ki, çünki birini izah etdikdə digərini istəyirəm, özünüz həll edəsiniz. Bu summativdə də eyni bu tipdə çalışmalar olacaq. Nəyə başa düşməsə şərhlər bölməsində qeyd edərsiniz. Videoyu bəyəndirsəniz, like etməyi, kanala abunə deyilsəniz, abunə olmağı unutmayın. Gələn video dərsimizdə mövzu izahıdır. Mövzu izahında görüşərik. Hələlik.